Bakı-Sumqayıt yolunda aparılan yenidən qurma işləri çərçivəsində 4 və 5 may tarixlərində Moskva prospektindən, həmçinin Bakı dairəvi bir avtomobil yolundan Şamaxı yolu adlanan ərazi istiqamətində hərəkət məhdudlaşdırılır. Bu barədə Oxu24.com-a Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirilib. Alternativ olaraq, sürücülər Moskva prospektinin əsas yolundan və Biləcəri enişindən istifadə edərək hərəkətlərinə davam edə bilərlər. Təmir tikinti işləri Müzəffər Həsənov küçəsinin 20 yanvar dairəsindən Mirzə Abbas Şərifzadə küçəsi ilə kəsişməsinə dək olan hissəsində aparılır. Bu yüzdən təmir işləri bitənə dək küçənin söz gedən hissəsi ilə də hərəkət məhdudlaşdırılıb. Mənbə Oxu24.com saytından.